Milli Məclisin bugün keçirilən iclasında Əli Əsədovun yenidən baş nazir təyin edilməsinə razılıq verilməsi məsələsi müzakirəyə çıxarıldı. Onun bu vəzifəyə namizədliyi Prezident İlham Əliyev tərəfindən irəli sürülüb. Milli Məclisin sədri Sahibə Qafarova namizədi deputatlara təqdim etdi və ardınca müzakirələr başladı. Əli Əsədov siyasi fəaliyyətə 1992-ci ildə Yeni Azərbaycan Partiyasının sıralarına daxil olmaqla başlamışdır. Əli müəllim birinci çağırış Milli Məclisin deputatı, İqtisadi Siyasət Komissiyasının üzvü olmuşdur. Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Prezidentin iqtisadi məsələlər üzrə köməkçisi təyin edilmişdir. Daha sonra o, Prezident Administrasiyası rəhbərinin müavini, Prezidentin köməkçisi, İqtisadi Məsələlər Şöbəsinin müdiri vəzifələrində işləmişdir. 2019-cu il oktyabrın 8-dən Azərbaycan Respublikasının baş naziri vəzifəsində çalışmışdır. Bu il fevralın 14-dən baş nazir səlahiyyətlərini icra edir. Əli Əsədovun iqtisadi məsələləri dərindən bilən təcrübəli mütəxəssis olması, Nazirlər Kabinetinin fəaliyyətini müasir tələblər səviyyəsində qurulmasında mühüm rol oynayır. Əli müəllim yüksək işgüzar və mənəvi keyfiyyətlərə malik olan, bütün bilik və bacarığını işə sərf edən bir insandır. Moskvada təhsil alıb, Moskvanın ən nüfuzlu institutlarından birində təhsil alıb və Əli müəllimin 5 illik baş nazir fəaliyyəti göstərdi ki, o həqiqətən yerində olan insandır, yerində olan kadrdır və möhtərəm cənab prezidentə, Azərbaycan xalqına, Azərbaycan dövlətinə sadiq olan bir insandır. Artıq yeni dövrdə siyasət məsələsi bir qədər arxa planda qalacaq. Birinci növbədə iqtisadi, sosial inkişafla bağlı məsələlər daha çox önə çıxmağa başlayacaq. Çünki vaxtilə işğalda olan torpaqlarımızın haqlarını geri qaytarılması istiqamətində diplomatik səyləri gücləndirmək üçün beynəlxalq arenada işlər görürdük. İndi ağırlıq daha çox Qarabağın bərpası və iqtisadi inkişafa yönələcəkdir. Və belə bir vəziyyətdə Əli Əsədov kimi təcrübəli bir dövlət xadiminin, həm də eyni zamanda da iqtisadçı alimin Nazirlər Kabinetinə başlıq eləməsi məntiqlidir və ölkə prezidentinin seçimi hesab edirəm ki, məhz bu perspektivlərə yönəlik bir seçimdir. Dövlətimizin qarşısında böyük iqtisadi hədəflər var. Həyata keçiriləcək layihələrimiz mövcuddur. Qarabağ və Şərqi Zəngəzurun bərpası və yenidən qurulması, orada yeni istehsal sahələrinin fəaliyyətinin başlanması kimi işlər artıq həyata keçirilir və bundan daha artığı bizi gözləyir. Bu baxımdan hesab edirəm ki, cənab prezidentin təklifi həm operativlik baxımından olduqca vacibdir, həm də indiyədək görülən işlərin ardıcıllığı və davamlılığı nöqtəyə nəzərdən tarixi əhəmiyyətə malikdir. Biz Əli müəllimin rəhbərliyi ilə hökumətimizin ötən illərdəki effektiv fəaliyyətini görmüşük. Hökumətin bütöv halda, mütəşəkkil qaydada, işlək komanda şəklində baş verə biləcək çətinliklərin öncədən aradan qaldırılması yaxud mövcud problemin həllində özünün olduqca bacarıqlı yöndən göstərib və bu nöqtə nəzərində biz bunu unutmamalıyıq. Biz 6-cı çağırış Milli Məclis olaraq son 4 ilin büdcə müzakirələrində iştirak etmişik və hər il artan İstər 44 günlük vətən müharibəsində, istər pandemiya zamanında, unutma olmaz, hər il artan dinamikanın şahidi olmuşuq. İldən ilə büdcə göstəricilərimiz müxtəlif komponentlər üzrə rekord nəticələr göstərib və göstərəcəkdir. Biz buna əminik. Ən mühüm məsələlərdən biri vəzifədə olan insanların insanlara səmimiyyətidir. Əli müəllimlə ünsiyyətdə olan hər bir insanın onun səmimiyyətini tam aydın duyur. Azərbaycan cəmiyyətində bugünləri çox böyük quruculuq işləri gedir. Hər bir Azərbaycan insanının səmimiyyətə ehtiyacı var. Məmurların səmimiyyətinə ehtiyacı var. Deputatların səmimiyyətinə ehtiyacı var. Ətrafındakıların səmimiyyətinə ehtiyacı var. Bu cəhətdən də Əli müəllim hesab edirəm layiqdir. Müzakirələrdən sonra təklif səsə qoyuldu. 105 deputat onun lehinə, bir nəfər əleyhinə səs verdi, bir deputat isə bir tərəf qaldı. Daha sonra baş nazir vəzifəsinə namizəd Əli Əsədov çıxış etdi və hökumətin prioritetlərini açıqladı. Bugün bu yüksək kürsüdən bir daha
bəyan edirəm ki, Azərbaycan hökuməti ölkəmizin davamlı inkişafını və xalqımızın firavan həyatının təmin edilməsi ilə bağlı dövlət başçısı Cənab İlham Əliyev tərəfindən qarşımızda qoyulan vəzifələri və verilən tapşırıqları vaxtında və yüksək keyfiyyətlə yerinə yetirilməsi üçün bütün səylərini səfərbər edəcəyik. Diqqətinizə görə təşəkkür edirəm deputat Həsən Quliyevin suallarına, hörmətli xanım sədir dedi, ikisinə qısa da olsa cavab verim. Texniki məsələ olmasa da, repetitorluqla əlaqədar hesabatda daha konkret cavab verərəm. Möhtərəm cənab prezident bu kürsüdən dediyim kimi proqram çıxış elədi və gələcək illərdə cəmiyyətimiz üçün o cümlədə yuxarı icra orqanı olan hökumət qarşısında verilən tapşırıqlar bizim hər gün məşğul olduğumuz gündəliyimiz olacaq ki. Təbii olaraq iki mövzu gündəlikdə daha qabarılmışdır. Cənab prezident dediyim kimi bizə ayrı ailə lazım deyil. Türk Devletleri Təşkilatı çərçivəsində möhtərəm cənab prezidentin fəaliyyəti yüksək qiymətləndirilib, onun müəyyən etdiyi xətt bizim üçün əsas xəttdir və onun icrası ilə biz mütləq şəkildə məşğul olacağıq. Milli Məclisin razılığından sonra Prezident İlham Əliyev, Əli Əsədovun baş nazir təyin edilməsi haqqında sərəncam imzalayıb.